təqdim eləyərdiniz? Ağdaş rayon, Binələr kənd sakini, 2-ci qrup, Əli Teymirov, Rüstəm Xəlloğlu. Buyurun, sizi eşidirik. Mən baxmayaraq ki, hörmətli izləyicilər, dəfələrlə Ağdaş rayon icra hakimiyyətinin başçısı Tofiq İbrahimova, onun müavinlərinə, dəfələrlə müraciət etməyimə baxmayaraq ki, hansı ki, mənim ailəmdə qeyri-adi çətinliklər var, qeyri-adi durumda olan bir ailəm var. Ailəmin say nəfəri, 10 nəfər ailə sayım var. Ailəmdə 5 nəfər 50 dərəcəsindir. Bir nəfər həyat yoldaşım 6 sentyabr 2017-ci ildə xəstəliklərinin davamiyyəti olmadığına görə həyat yoldaşımı itirdim. Ümumiyyətlə, bu sıxıntılara dözməyib, diaqnozu bilinməyən xəstəliklərdən də dünyasını dəyişdi. Yerdə qalanda özüm də 2-ci qrup əlləm. Uşaqlar, evlatlarım da 3-ü də 2-ci qrup əlillik dərəcəsindədirlər. Ondan da əlavə bizim sıxıntılarımız, yerə göyə sığmayan dərəcədə sıxıntılarımız var. Nədir o sıxıntılar? O sıxıntılarımız ondan ibarətdir ki, 10 nəfər ailədə heç bir nəfərimiz, heç bir ictimai faydalı əməklə məşğul olmur. Heç bir yerdə işləyənimiz yoxdur. Mən özüm də ailəmi maddi rifah halına yaxşılaşdırmaq məqsədi ilə, ailəmi bir tərəfə aparıb çıxartmaq məqsədi ilə kreditlərə girdim, kredit borçlarına girdim. Kredit borçları ilə də bağlı bizim hamıya verilən pay torpağı olmadığına görə, əkin-biçin yerlərimiz olmadığına görə heyvanlar... Deməli, sizin üzr istəyirəm, pay torpağınız verilməyibdir. Bəli, xeyr, verilməyibdir. Bizə pay torpağı verilməyibdir. Yoxlan olsun, xahiş edirəm. Heç arada mən bu barədə pay torpağı ilə bağlı heç arada imza atmamışam. O cümlədən bizə pay torpağının yeri də göstərilməyibdir. Bu da ikili standartlara gəlib söykənən bir məqamdır. Bizə pay torpağı, niyə Binələr kəndində? Mən heç kimim hamıya verilməlidir, cənab prezidentimizin göstərişi ilə, ölkə rəhbərinin göstərişi ilə. Hamıya verilən pay torpağı, əcəba, bizə niyə verilməsin? Biz Afrikadan gəlməmişik, Belarusiyadan gəlməmişik. Biz də bu Azərbaycanın evlatlarıyıq, bu yerin, bu torpağın evlatlarıyıq. Mən 38 il əmək vermişəm dövlətə, 2 ildə hərbi qulluq eləmişəm. İndi də 4 dənə nəvə böyüdürəm, 2 dənə oğlanlarım, 6 nəfər hərbiyə, səfərbərliyə bugünkü gün hazırlaşdırmalıyam, yedizdirib geydirməliyam. Deməli, pensiyalarınız da sizin? Bəli, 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 bəli. Ailənin maddi rifah halını qaldırmaqdan ötəri, ailəni dolandırmaqdan ötəri. Mən məcburu kredit borçlarına girdim, kredit borçlarına girib heyvanı bazardan aldım, yemi bazardan aldım və yaxud da ki, ondan da əlavə heyvana, rayonumuzda başqa məmurlardan da bizim belə haqlı şikayətlərimiz var, haqlı tələblərimiz var. Heyvanlarımıza düzgün diaqnoz qoyulmadığına görə, ciyər xəstəliyi, çiçək xəstəliyi, nə kimsə, mən özüm inşaatçıyam. Mən baytarıq həkimliyi barədə nə bilə bilərəm. Bunlarla da bağlı heyvanlarımıza, baytarıq saygısızlığı ilə bağlı, baytarıqla da bağlı heyvanlarımıza qırğın doldu. Və buna görə də götürdüyünüz... Və buna görə də götürdüyüm kredit borçları qarşısında bugünlərisi Unibank bankına, ondan sonra beynəlxalq banklara, banklara borçlarımız var. Mənim təqaüdüm də bununla bağlı kreditlərə tutulur. Mən əlimdə 47 AZN pul qalır. Bu 47 pensiyamızdan. Pensiyamızdan, bəli. Bu 47 AZN ilə də mən ailənin ərzaq məhsulunu, ondan sonra yeyim, geyim, kommunal usluqları, qaz pulunu, işıq pulunu nə təri mən verim? Mən biz hansı ölkədə yaşayırıq? Bizim belə təbii sərvətlərə malik olan ölkəmizdə. Başqa bir yerdən də bir gəlirimiz yoxdur. Başqa bir yerdən, heç bir yerdən bizim bir gəlirimiz yoxdur. Mən nə o özüm, nə oğlum, mən 63 yaşında, mən 35-34 yaşında oğlanlarımı oğurluğa vədər eləyəsi deyiləm ki, gəlir çox belə xaos bir vəziyyətinə dirənib durmuşuq. Bütün bu çətinliklərlə bağlı mən dəfələrlə Ağdaş rayon icra başçısı Tofiq İbrahimovun qəbuluna can atmışam, gedib girmək istəmişəm. Axırıncı səfər müraciətiniz nə vaxt olubdur? Axırıncı dəfə mən bir aydır, zadınızı ondan götürün, raşotunuzu ondan götürün ki, mən bir aydır Ağdaş rayon icra hakimiyyətinə axırıncı dəfə rəsmi müraciət eləmişəm. Mən əlimdə qəbiz kağızım var, kiftans deyilən qəbiz kağızım var. Nə qədər keçib o müraciətin üstündən? Valla, haradasa bir ay ərəfəsindədir ki, müraciət göndərmişəm. Mən heç poşt vəsitəsi ilə göndərməyim bağlı da əlimdə rəsmi... Qəbz gəlib mi ki, məktub gedib çatır? Bəli, qəbzim də cibimdədir, görsədə də bilərəm, təqdim eləyəcəm də. Mən heç bir insan yerinə qoyub, vətəndaş yerinə qoyub mənə bir cavab vermir ki, cənab Tofiq İbrahimov, sənin oğlanların işsizliyi ilə bağlı, qızın qərəzli, qəzəbli, Aynur xanım, humanitar şöbə müdürünün qəzəbinə tuş gəlib, onu işdən çıxartmağa ilə bağlı. Kim çıxartdı?
Aynur Novruzova, Ağdaş rayon icra hakimiyyətinin, humanitar şöbəsinin müdürü Aynur Novruzova. Mənim özümün xəbərim olmadan, kənd qızıdır, qadındır, həyatda hamı hər şey bilən şey deyil ki, bunu qorxuzub ki, sənə praqul yazacağım, sənə şiddəti töhmət yazacağım. Təzik edib. Təzik edib, bəli, təzik edib, qorxuzub kənd qızıdır. Qorxusundan ərizə verib çıxır ki, bu məni dediyi kimi, qorxuzduğu kimi. Səbəb nə qoyur? Qəzəfli sorudur. Səbəb, bundan irəli öncə danışdıqlarım mənimlə bağlı bu. El-elə sığır, evə sığmır. Ailədə 10 baş külfət bir damın altında yaşadığımıza görə, Allahım da olsun, dünənlərsin mən qızımı bir təri saxlamışam ki, özünə intihar eləyirdi. Ümumiyyətlə, son vaxtlar neçə dəfələrlə bu qız özünə intihar eləmək istəyir, özünə qəsd eləmək istəyir. Allahım da olsun, bir təri saxlayıram, bir təri saxlayıram. Budur bizim çətinliklərimiz çox çıxılmaz tupik vəziyyətə gəlibdir, Ənifdir. Bu mümkünsüz bir vəziyyətə qalır. Xahiş edirəm, bizə köməklilər olunsun.